Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Əgavəzdir. Bilirsiniz ki, bu günləri Rusiyanın müdafiə naziri Sergey Şayqu Bakıya səfər edəcək. Amma dünənləri İranın müdafiə naziri ilə Rusiyada danışıq aparıblar, danışıblar və bu günlərdə Bakıya uçur Sergey Şayqu. Əziz Azərbaycanlılar, əziz xalqımız. Nə baş verir? Azərbaycanın müstəqilliyi təhlükə altındadır. Bəli, biz müstəqil ola bilmədik. Çünki bu rejim bizi müstəqil olmağa qoymadı. İlham Əliyev məhz Putinin adamıdır və Türk ordusunun Azərbaycanda qalmasını qısqançlıqla yanaşan İlham Əliyev bu günlərdə hər vərc ilə öz Rusiya hava dəqarlarını Azərbaycana gətirir və Türkiyəyə göstərmək istəyir ki, Rusiya Azərbaycanın belə deyək də ərazi bütövlüyünü qoruyur, həvəzlə Azərbaycana dəstək verir. Bəli. Amma burda sayın Cumhurbaşkanı Əziz Tayyip Erdoğana səslənirəm. Türk ordusu Azərbaycanda qalmalıdır bir mənalı. Türkiyənin Hərbi bazalar Azərbaycanda yaradılmalıdır. Biz Türk oğlu Türkük, biz Azərbaycanlıyıq və bizim qanımız Türk qanıdır. Biz Rusiyanın əsarlətində 70 il yaşanmışıq və Rusiya bizi əzib tapdalayıb, təcavüz edib ailələrimizə, neçə-neçə yazıçılarımızı, ziyaullarımızı məhveliyib və 20 yanvar Xocalı qətliamıını törədib. Biz Rusiyadan asılı olmaq istəmirik. Biz heç kimdən asılı olmaq istəmirik, amma sən bizim Türkiyə qardaşımızsan və qardaş kimi sənin köməyinə ehtiyacımız var. İlham Əliyev hakimiyyəti xalqa təhfil ver, çünki sən Putindən qorxursan və Putindən görüşməyə gedəndə tam perskiyini gedirsən və sabah da şahiqı gəlir. Yəqin ki, sən onu Pampers kiynərək qarşılayacaqsan. Ayıq olun əziz Azərbaycanlılar. Həqiqətən də Azərbaycanım bu günləri xəritədən silinmək təhlükəsi var. Əsaslar olsun ki, çoxları bunu dərk eləmir. Hamını ayın 28-i Türkiyə səfirliyinin qarşısına çağırıram. Sabah 16:00-da Türk ordusu Azərbaycanda qalmalıdır və hərbi bazaları yaratmalıdır. Paylaşın ki, daha çox insan xəbərdar olsun və Şayquq kimi, Rusiya kimi xainlər Azərbaycana göz tikməsin.